¿Qué comentaría usted sobre esta declaración? Sülhə gedən yeganə yol dövlətlərin bir-birinin suverenliyi və ərazi bütövlüyünə qarşılıqlı hörmətdən keçir. Hazırda torpaqların azad edilməsindən sonra qarşıda duran ən prioritet məsələ bu ərazilərin yenidən qurulması və azərbaycanlı məcburi köçkünlərin öz evlərinə qaytarılmasıdır. Hesab edirik ki, Ermənistan öz təcavüzkar siyasətindən əl çəkməli və Azərbaycanın ərazi bütövlüyünü tanımaq prosesinə başlamalıdır. Bunu Azərbaycanın Meksikadakı səfiri Məmməd Talıbov tanınmış Kanal 11 telekanalına açıqlamasında bildirib. 11 Noticias verilişinin qonağı olan səfir Ermənistanın azad olunmuş ərazilərdə infrastrukturu tamamilə dağıtdığını, Azərbaycana aid tarixi mədəni irsi məhv etməyə cəhd göstərdiyini vurğulayıb. Hazırda Azərbaycanın ən öncül vəzifəsi 1 milyona yaxın məcburi köçkünün evlərinə qayıtmasıdır. Bunun üçün Azərbaycan bu ərazilərin yenidən qurulmasına iri həcmli sərmayələr yatırır. Burada artıq nəqliyyat yolları, hospital, məktəb və digər əhəmiyyətli infrastruktur layihələrinin inşasına başlanılıb. Lakin təəssüf ki, qarşımıza çıxan maneələrdən biri də 30 ilə yaxın işğal dövründə Ermənistanın bu ərazilərdə kütləvi minalama aparmış olmasıdır. Hətta hərbi əməliyyatların başa çatmasından sonra da bu minaların patlaması çoxsaylı itkilərə səbəb olur. Ermənistan tərəfi isə beynəlxalq humanitar hüququn tələblərini kobud şəkildə pozaraq bu minaların yerləşmə xəritəsini verməkdən imtina edir. Bu səbəbdən məcburi köçkünlərin təhlükəsiz bir şəkildə geri qayıtmalarını təmin etmək üçün ilk olaraq bu əraziləri tam şəkildə minalardan təmizləməliyik. Məmməd Talıbov həmçinin bildirib ki, regionda davamlı sülh və barışığın əldə olunması üçün Ermənistanın öz təcavüzkar siyasətindən əl çəkməsi və öz xalqını barışığa hazırlaması olduqca vacib şərtdir.